Salam, hər vaxtınız xeyir. Kanalımın dəyərli izləyiciləri, bu günlər mən sizə Xırdalan şəhərində 3 nömrəli məktəbin düz yanında Şıxəli Qurbanov küçəsində Milyonerlər məhəlləsində 3 otaqlı cütdaş həyət evi çəkib təqdim edirəm. Evimizin giriş hissəsidir, görürsüz. Bura rahatlıqla 3 maşın çox rahatlıqla daxil ola bilər. Baxın, burası da evimizin həyət yan sahəsinə daxildir. Su çanı var evimizin üstündə, görürsüz. Evimizdə hazırda yaşayış yoxdur. Bir balaca təmirə ehtiyacı var. Həyətin görürsüz. Çox geniş bir həyəti var. Dörd tərəfi də cütdaşdır. Və girəcəkdə evimizin sol tərəfdə qonaq otağı yerləşir. Əlavə əşyalar hamısı götürüləcək buradan. Evimizin mətbəxidir. Sayğacları hamısı tam qaydasındadır. Sənədi bələdiyyənin qiymətləndirmə kağızıdır. Evimizin sanitar qovşağı, ağ hamısı qaydasındadır. Evimizin ikinci bir otağıdır və pəncərəsi də yenə öz həyətinə baxır. Və bu da evimizin üçüncü bir otağıdır. Ev özü 1 sot 700 sahəsində inşa olubdur. Opşu sahəsi 80 kvadratdır. Baxın, burası da evimizin həyətidir. Paket krişadır. Qiyməti 67 min manatdır. Start qiymətdir, dəyərli izləyicilərim. Yəni düşmə bir qiymətdir. Real alıcıya endirim olacaq. Sağ olun.